Xəbər verdiyimiz kimi Bakıdan Bərdə, Tərtər, Mingəçevir, Zaqatala və Sınıq körpü istiqamətlərində müasir və komfortlu avtobuslar sərnişinlərin istifadəsinə verilib. Bu barədə Aynadan bildirilir ki, marşrutların təhkim edilməsində şəffaflığın təmin edilməsi məqsədi ilə qurum müsabiqələr keçirib. Müsabiqələrin nəticələrinə əsasən artıq bu istiqamətlərdə səfərlər 2015-ci il istehsalı olan Neoplan və 2024-cü il istehsalı olan King Long markalı avtobuslarla həyata keçirilir. Ayna şəhərlər arası sərnişin daşımaq xidməti göstərən avtobus parkının yenilənməsi, ictimai nəqliyyatın əlçatanlığının təmin olunması, sərnişin daşıma sahəsində göstərilən xidmətin keyfiyyəti, təhlükəsizliyi və rahatlığının artırılmasına daim diqqətdə saxlayır. Mütəmadi olaraq Respublika üzrə avtobus parkının təhlili aparılır. Müntəzəm avtobus marşrutları mərhələli qaydada müsabiqəyə təqdim olunur. Müsabiqənin şərtlərindən biri də avtobusların daha yeni olmasıdır, deyə agentlik bəyan edib.